Uşaq İnkişaf Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Xüsusilə o anaların, o ataların diqqətinə çatdırmaq istəyirəm ki, əgər övladınızda əqli qüsurla bağlı bir problem yaşanırsa, serebral iflicdən əziyyət çəkən uşaqdırsa, autizm spektrli övladınız varsa, kəkələmədən əziyyət çəkirsə, nitq geriləməyindən əziyyət çəkirsə, bir sözlə, əgər öz yaşıtları ilə bir sırada dayana bilmirsə, nələrsə var ki, onu yaşıtlarından geridə qoyur. Vaxt bitirmədən Uşaq İnkişaf Mərkəzinə müraciət edin. Çünki bu mərkəz Bakıda açılan bir filialdır və İsraildə yerləşən, dünyaca məşhur 20 ildən artıqdır fəaliyyət göstərən Beer David Mərkəzinin Bakı filialıdır. Beer David Mərkəzini təsis edən, yaradan David Eyxel və Yosifa Eyxel Bakıdadırlar və onlar Uşaq İnkişaf Mərkəzində sizin övladlarınızı müayinədən keçirməyə hər an hazırdırlar. Telefon nömrəsini diqqətinizə çatdırıram. 055-627-37-70. Bu Uşaq İnkişaf Mərkəzinə öz övladlarını gətirən və belə deyim, müsbət nəticələrlə üzləşən bir çox valideynlər var. Artıq onların içərisində saysız hesabsız azərbaycanlılarımız da var. Sözsüz ki, xarici ölkələrdə yaşayan vətəndaşlar da Azərbaycana gəlirlər övladların müalicəsi üçün. Bir neçə valideynin müsahibəsi var. Gəlin sizinlə bərabər onlardan birinin müsahibəsini dinləyək. Mən Samirə, Həsənli Nəzirin valideyniyəm. Anadan gəlmədir. Bir yaşına yaxın biz hiss eləmişik. 4 yaşında başlayıb ölümü gəzməyə, bəzi müalicələrini. 3 həftəyə yaxındır biz Beer David Center mərkəzə gəlirik. Gələndən də ki, az müddətdəsində gəlirik, ancaq ki, dəyişikliklər hiss eləmişik və həqiqətən bu bizi çox sevindirir. Başqa mərkəzlərdə olmuşuq, müalicə elətdirmişik. Yəni, 1 yaşında müalicə deyil, indi 12 yaşı var nəzirin. Yəni, dəyişikliklər var idi, amma bura gələndən sonra yəni, istədiyimiz o effekti daha çox hiss eləmişik. O, məsəl üçün, ayağını içəri çox əyirdi, sol tərəfdədir nəzirində problem. Ayağında dəyişiklik hiss eləmişik. Prəkənləri düşəndə hiss eləyirik ki, sərbəst düşə bilir, yavaş-yavaş başlayıb düşməyə. Əvvəl qorxurdu düşməyə, həm özündə arxayınlıq yaranıb, həm də ki, hiss eləyirik ki, dəyişiklik gedir. Və ondan əlavə, məsəl üçün, ayağını çox qaldıra bilmirdi yüksəyə. Hərəkətlərində çox aktivliyi vardı, belə deyim. Tam elə bir 100% tarazlığı yoxdur nəzrinin. Elə bir 90% kimsə dəyəsə, riski ona yıxıla bilər. Ya pləkən çıxıb düşəndə, sərbət çıxıb düşə bilmirdi. Sürətli, məsəl üçün, qaçmaqdır, bu problemi var, o yoxdur. Az bir müddətdə deyib ki, inşallah Allahın köməkliyi ilə, tabi ki, mənim köməkliyi ilə nəticə olacaq. Və bir daha diqqətinizə çatdırım ki, əziz valideynlər, siz də vaxt itirmədən Uşaq İnkişaf Mərkəzinə müraciət edə bilərsiniz.